Azərbaycanın Rusiya ilə sərhədində də bir qrup Azərbaycan vətəndaşı pulsuz evsiz qaldıqlarını deyirlər. Rusiyada iş yeri bağlanıb, qazancını itirən Azərbaycanlılar üst tutublar təzədən öz evlərinə. Ancaq sərhədlər bağlı olduğundan nə Azərbaycan tərəfi onları qəbul edir, nə də geriyə getməyə bir yerləri var. Bu insanların durumundan bəhs eləyən reportajı istəyək. 200'e yaxın Azərbaycan vətəndaşı hələ də Dərbən sərhədində qalıb. Onlardan biri olan Eltac Məcnunzadə deyir ki, 2 ildir ki Rusiya iş dalınca getmişdi. Koronavirus pandemiyasına görə işsiz qalıb. Kirayə pulunu ödəməkdə çətinlik çəkib. Azərbaycana dönməyə qərar verib. Özü aprelin 20-sindən gəlib Dərbəndə. Ancaq ondan əvvəl də gəlib burada necə deyərlər məskən salanlar var. Rusiyada vəziyyət elə vəziyyətdir yaranıb. Hər yer bağlanıb. Mən də özüm içində olmaqla, yəni ev pulu verə bilməmişik. Yəni evdən də ev yiyəsi çıxardı, çıxıb gəlirik. Məcbur hamı qayıdırdılar. Yenə yaxşıdır buranın cəmaatı gəlib 20-30 nəfərlərin xəstələri, ağır vəziyyətli olanları yerləşdiriblər öz evlərinə. Burada heç kimdə yaxın durmur, yeyə durmur. Biz sərhəddən yəni heç kim gəlib aparıb yerləşimlə, yəni 250 nəfəri Dərbənddə də bizimkilər nə Dərbəndə yerləşdirirlər, harasa bir otelləri açdırıb. Nə də ki sərhəddən buraxmırlar ki, gedələr hamısı evlərinə. Cəmaat yerdə yatır, beton üstünə yatır. Yəni, çoxsunun pulu yoxdur. Azərbaycan Xarici İşlər Nazirliyindən Dərbənddəki vətəndaşların aqibətinin necə olacağı barədə məlumat almaq mümkün olmadı. Qeyri-rəsmi məlumatlara görə Rusiyada 2 milyon yarım Azərbaycanlı yaşayır. Xarici İşlər Nazirliyi geri qayıtmaq istəyən vətəndaşlar üçün evi gedirən portalı yaradıb. Portalda qeydiyyatdan keçəndən sonra onların məlumatları yoxlanır. Dönüş tarixindən 2 həftə əvvəl onlara məlumat verilir. Ayrılmış charter reysinə bilet ödənişlidir və müraciət edən şəxs tərəfindən ödənilir. Portalda qeydiyyat aprelin 23-də başa çatıb. 1000 nəfərin qeydiyyatdan keçdiyi göstərilir. Koronavirus pandemiyasına görə Azərbaycan Rusiya ilə sərhədini martın 28-dən bağlayıb. Rəsmilər yaxınlarda Azərbaycan vətəndaşlarının ölkəyə buraxılmasına başlanacağını deyirlər.